Sonra da biz bütün vətəndaşlar siqnal gibi xanım edin. Siqnal necə ötürmək lazımdır ki, cənab prezident? Saxtakarlıqdır. Baxın, seçki dairəsindəyəm, vətəndaş özü gəlir, tapır. Ona belə vətəndaş yenə əl çəkmir. Vətəndaş deyir ki, xanım, buna bir müdaxilə olunacaq mı? Bu necə olacaq? Elə bunlar qol çək çıx get, qol çək çıx get. Elə şey olur. Yəni bir bələdiyyə seçkisi. O da bu sədir, mavini, orada oturan kişanı yoxdur o. Yəni bələdiyyə seçkisi bu qədər saxtakarlıqdırsa, elə parlamenti yaxşı buraxmısınız. Demək başında nə qalmış saxtakarlıqdır da. Yəni inanın ki, bütün əsəblərim getdi. Yəni seçki dairəsinə oxşamır bura. Başqa adamların yerinə səs veriblər, vətəndaşlar gəlir özü tapır, susurlar, hətta vətəndaşın elə az qalırlar ki, ağzını yumalar ki, çıx get. Tez-tez yola verirlər ki, çıx get. Qanunsuzluq son həddə. Bəs bunlara yuma, göz yuma, necə yuma ki? Gəlmək. Xanım var, müşahidəçidir. Xanım müşahidəçidir. Demək, müşahidəçinin ixtiyarı varmı ki, səs verməyə gələn adama yaxınlaşa bax ora və başlayan o pıçıllaşmağa? Qanuna zidd elə deyil, heç kim, hamı göz yumur. Bir kəlmə mən dilləndim, hamza aldı, yatdı məni burada. Və xanıma deyirəm ki, açın, baxın, mən, xeyir, baxın, bura heç kimin şəxsi evi deyil, şəxsi evi deyil, baxın, görün necə bir daha, bu bütün günü belə olurlar. Bura kiminsə şəxsi evidir, mənim belə tanıdığım adam gəlsin, mən yaxınlaşmalı deyiləm. Elə deyil, siz müşahidəçisinizsə, əgər siz müşahidəçisinizsə, bir dənə göstərin, görüm sizi familiyanız nədir? Xanım dərhal üstünü örtdü, dedi, həli sən baxar, taparsan məni. Burada getdi, ora üstündən şərfini örtdü, biraz keçdi, bu hələ də indiyəcək xanım o sinəsini. Bax, indi yoxdur xanım, durdu getdi. Həmən xanım burada yoxdur, mən çəkmişəm xanımı. Gizləyəcəklər bə, amma mən çəkmişəm o şey, baxar. Xanım üstünü örtdü, əgər sən müşahidəçisənsə, niyə gizləyirsən ki? Başa düşdünüz. Yəni, burada mən yenə demokratik hüquqlarını tanıyan vətəndaşları gördüm. Burada heç bir müşahidəçi, burada oturanlar heç biri qanundan, qaydadan danışa bilməzlər. Başdan əyəqə saxtakarlıq oldu. Belə bir vəziyyət oldu. Və vətəndaşların bir şey sevindiricidir ki, vətəndaşlar gəlirlər, həqiqətən də aktivdirlər. Amma əksəriyyətini başqa yerlərə göndərirlər. İndi bura göndərirlər dördüncü yer dairədə, ora başa düşürəm onu. Amma qalan əksəriyyətlə, hətta vətəndaşın biri deyir ki, axı məni oradan dedilər ki, bura get, saksin başqa bir məntəqədə. Deyir, yox, təzədən oraya gedir. Vətəndaşla oynayırlar. Onlar deyir, bura get, o gedir, bura axşamacaq. Bəs başqa rayon qeydiyyatında olanları, məsələn, Qaşqın rayonları deyək, ayrı Azərbaycan, onlara gəlir mi? Məsəl üçün, biri var idi, dedi, mən Ağdam Qaşqınıyam. Ağdam Qaşqınıyam, mən harada səs verməliyəm ki? O gedib Ağdamda ermənilərin, Ağdam harada da ermənilərdə elə deyil, necə gedib səs versin onda? Vətəndaş burada qanunlu şəkildə deyir ki, mən necə, neynəməliyəm, mən Ağdam burada deyil ki, bəs mən harada səs verməliyəm, deyirlər, xeyir, sən burada səs verə bilməzsən, sən Ağdam qaçqınısın. Və onu kənarlaşdırdılar.